Satışa Rumıniya mebelləri verildi. Əvvəlcə hamısını göstərim, indi bir-bir yaxından göstərəcəm. Belə bir divan kreslo dəstidir. Bir divan, iki kreslo. Yüngülvari apşıfkasında. Yəni karkası tam salamatdır, sınığı, heç nəyi yoxdur. Ancaq üstün parçasında restavrasiya ehtiyacı var. Qiymət hamısı bir yerdə, divan kreslo bir yerdə, cəmi 500 manata. Yaxınlaşdırıram, baxın. Bu da kreslosu. Ünvan Bakıxanovdadır. Divan kreslo dəsti 500 manata. Bir də belə bir dəsti. Bunları ayrı-ayrı da satırlar. Bir yerdə də istəyən olsa, yəqin ki, qiymətdə aşağı-yuxarı olar. Deməli, bir dənə komoddur, bir dənə vitrin qorxadır, 2 qapılı, bir də jurnal masasıdır. Komodla qorxanın bir balaca restavrasiya ehtiyacı var. Yəni, komodda mənim gördüyüm bu ramka hissələrində qopan yerlər var. Bir də ki, qorxada, bax, bu hissəsində bu açar yeri. Açar hissəsində görürsünüz. Orada restavrasiya olunmalıdır. Amma belə başqa çox yaxşı vəziyyətdədir. Sağlam mebeldir. Qiymətləri ayrı. Jurnalinin heç bir problemi yoxdur. Sıran qopan yeri heç nəyi yoxdur. Deməli, ayrı-ayrı qiymətləri deyirəm. Tək komod, bu komod. Yaxınlaşdan bir daha baxın. Yəni, burada da baxın, açar hissəsində, bu yerdə. Başqa bir şey yoxdur məncə. Başqa bir şey yoxdur. Bir də üstü yüngülvari ola bilər ki, şlifovka olunar. Qiyməti 450 manata. Bunun 450 manata bu komod. Yəni şüşələri zadı hamısı salamatdır. Ramkalar yerindədir, naxışlar yerindədir. Əsas vacib olan şeylər, naxışlar yerindədir. Bir də bax burada görürsünüz zamok hissəsində bir balaca qopan yeri var. O restavrasiya olunacaq, çətin bir şey deyil. Yəni yüngülvari restavrasiya ehtiyacı var. 450 manata da budur. Jurnal masasının ayrı şəkli yoxdur, ancaq buradadır. Jurnal masası da dediyim kimi 250 manatdır. İstəyənlər, maraqlananlar yazsınlar.